Sovet hakimiyyətinin ilk illərindən başlayaraq, Kreml divarları arasında əvvəl xəlvəti, sonralar da genişlənən hakimiyyət davası başlandı. Daxili, qəddar bir dava. Bu davada Lenin'in arvadı Krupskaya da öz yerini tutmuşdu. O, xalq marifi işini öz əlinə alaraq, dərhal özünü sadəcə Lenin'in qadın əlavəsi kimi yox, götürdüyü işin yiyəsi kimi təqdim etdi. Nadejda Konstantinovanın təşəbbüsü ilə bütün məktəblərdə Allah qanunu, yəni şəriət dərsləri ləğv edildi. Öz dindar anasını xatırlayaraq mı? Yoxsa məktəblərdə qoyduğu çox sərt qadağalarda pərt olaraq mı? Nədənsə Krupskaya özünün dinə qarşı neqativ münasibətini və şəriətə yazılı formada izah etməyi lazım bildi. O yazırdı. Mənə din niyə lazım idi? Düşünürəm ki, bunun əsas səbəblərindən biri mənim tənhalığım olub. Ailədə tək böyümüşəm, çox oxuyub, çox da görmüşəm. Mən öz düşüncələrimi və təəssüratlarımı başqalarına aydın olacaq tərzdə formalaşdıra bilmirdim. Bu məni xüsusilə də keçid dövrünə narahat edirdi, incidirdi. Mənim həmişə çoxlu rəfiqələrim olub. Amma biz hansısa ayrı müstəvidə bir-birimizlə təmasda olurduq, ünsiyyət saxlayırdı. Bəs burada bu vaxt mənə Allah çox lazım olurdu. O vaxtlardakı anlayışlarıma görə tutduğu vəzifəyə rəğmən o, hər kəsin qəlbində nələr cövr etdiyini bilməliydi. Mən saatlarla oturub lampanın işığını seyr etmək istəyərdim. Bu vaxt sözlərlə ifadə edə bilmədiyim şeylər fikirləşərək, istəyirdim ki, kimsə yaxınlığımda olsun və o kimsə mənim ifadə etmədiyim qəlbimdəkiləri başa düşsün. Sonralar dindarlığın qalıqlarının aradan qaldırılmamasının səbəbi, ictimaiyyət yönümlü təzahürün qanuna uyğunsuzluq anlayışının olmaması oldu. Bax, buna görə də məni marksizm radikalcasına dindarlıqdan xilas etdi. Nadejdarın məktubunda bir sıra məqamlar birisini o birisini təksib edir. Bəziləri ziddiyyət təşkil edir. Qalanları da inandırıcı görünmür. Məsələn, onun həmişə çoxlu rəfiqə və tənhalıqda böyümüşəm kimi ifadələrində fikrin üstündə axıra kimi durmamaqla bərabər bir məntiqsizlik də var. Onun burada dini dalğınlığa meyli marksizmə əvəz edildiyi aydın görünür. Lakin marksizm hamını onun kimi dindarlıqdan sağalda bilməzdi. Bəs onda o hamını niyə ona vadar edirdi?